İcazənizlə mən Qərbulluya bir sual verim. Dostlar, baxın, sizdən rica edirəm. Sizin şəxsi mənfaatlarınız, maraqlarınız heç mənim umurumda deyil. Bu adam, özə bu adam yox ha, yaxınları, dostlarına müraciət eləyiblər. Bir əziyyət çəkmişim, bir zəhmət çəkmişəm. A, siz övladınıza bir lirəni belə vermirsiniz, bir manatını verməyib. Çarpayının altında gizlənən atalar var. Bu araşdırma üçün cibindən pul tökən insanlar var, elə başda biri də mən. Mən. Ata balasına alimenti vermir, burada müzakirələrdə görmüşsünüz. Yatağın altından gedib çıxarıram, icraçı çıxara bilmir, mən yatağın altından çıxarıb. Verirəm icraçıya ki, al övladına pul ver. Belə olmaz da, qəribullar. Bizə müraciət etmişsən, düzdür. 34 ilin bir araşdırmasıdır. Yaxınlarının yerini bilirsən? Xeyr. Evini bilirsən? Xeyr. Yaxşı, onda o kimdir mənə yazır ki, bilir? Bəlkə mənə aldatmışsan? Xeyr, aldatmamışam sizə. Bəs kimdir? Niyə sənlə nə istəyirlər? İndi mən bura çıxmışam, yəni onlar çıxa yöndə otalığa. Necə? İndi mən bura çıxmışam, yəni bunlar mənim döyüş yoldaşlarımdır. Əgər imkanların var, kömək elə bana. Yalandan yazmayın. Ayıb yani. Necə yəni? Yazır da, yazır qardaş. Onda mən niyə yalan danışmalıyam? Niyə bu yalan danışmalıyam? Bu döyüş yoldaşı, adətən onlar axı döyüş yoldaşı. Desə iş yoldaşın başqa. Döyüş yoldaşları... Bütün döyüş yoldaşları normal. Elə hamı normal. Yox, biz yalan danışırıq. Amma şeydir, bu adam düz deyir də, bura çıxmadan öncə. Əziyyət çəkirəm, əyə? Ay qardaş, bilirsiniz, mən burada uşağının alimentini verməyən ataları yatağın altından çıxarıram. İllərlə icraçılar axtarır, tapır, tapır. Bilirsiniz, bu araşdırma üçün nə boyda əziyyət çəkmişik biz? İndi nəticəni də görəndə, bəsdirində, insaf və mən hərdən. Bilirsiniz, düşünürəm də, bax, sizə açıq deyirəm. Əlim hər zaman göydədir. Haqqıma girənləri, zəhmətimi itirənləri, əməyimi hədər edənləri Allaha həval edirəm. Bu öz yerində, Allah bilər. Amma niyə görə müəyyən bir qüvvələr var sanki. Sanki mənim etdiyim bütün işlərə belə deyək də bir kölgə salmağa çalışırsınız. Axı səbəb nədir? Abala, sən tanıyıram. Neynəmişəm? Atavı öldürmüşəm. Anavı öldürmüşəm. Bəlkə onlara qarşı bir pislik eləmişəm. Ha, adam çıxıb bura. Neçə müddət dözdə? Bir əziyyət çəkmişik, bir zəhmət qoymuşuq ortaya. Sən bilir, mən ümumiyyətlə biləni qəbul etmirəm, başqa firlərə gedəni qəbul etmirəm. Gedənə deyirəm, yolun açıq olsun. Ayıbdır. Biz, inanın mənə, neçə kilometrdən, neçə 1500 kilometr məsafə qət edilib. Bu həftə sonu mən canlıya bazar günü ona görə çıxa bilməmişdim ki, getməliydim. Həmən ölkəyə mənim bilet məsələsində geri bu canlı efirə çata bilməyəcəyim deyə gedə bilmədim. Ayıbdır. Ayıbdır. Bir qadından nə istəyirsən? Nə vermisən? Tanıyıram səni. Çəkə bilmirlər də. Məsələ olur. Taxıllıq. Ya elə, ya belə. Həmən bu adama kömək eləyirəm də, qardaş. Eləyə bilirdin, eləyərdin. Eləməmsənsə, nə istəyirsən mənə? Güya sənin mənə o qədər ləkə atıblar, heç görsən, ağabbağı qeyinib çıxıram. O ləkələrin heç biri bura yapışmır. Çünki mən zəhmət çəkirəm, mən iş görürəm, mən vicdanla çalışıram. Səhvim belə olanda ona itiraf etmək gücündəyəm. Ayıbdır, kişisiniz, hə? Mənlə savaşan kişilərdir. Bir dənə qadınla mübarizə aparmam. Mən özün də deyirsən, döyüşçüyəm. Kişisiniz, bəstirində, əl çəkində bu qadınla. Döyüşən qadın kişi ilə uğraşmır. Döyüşən qadın kişi ilə savaşmır. Daha doğrusu, kişi ilə savaşır, qadınla yox.
Tanımıram, bilmirəm, eləmirəm müraciəti. Gedib əziyyət çəkmişik, zəhmət çəkmişik. Kimlərdənsə xahiş eləyirik, oradan ora, oradan. İnanırsınız, bu araşdırmaya biz nə qədər zəhmət çəkmişik. Ayıbdır. Bəhsdirin bir qadının üzərinə. Mən keçən dəfə o Türkiyə məsələsindən sonra narahat olmayın. Mən elə onsuz da qurtlar süfrəsində aslan idim. Artıq mənim qarşımı heç kimsə kəsə bilməz. Ayıbdır. Bu filan kəsdir. Bunların heç biri artıq məni qorxutmur. Qorxacaq heç bir şeyim yoxdur. Alnım açıq, üzüm ağ. Savaşacaqsan, savaşacam. Vuracaqsan, vuracam. Kəsəsən, kəsəcəm, döyəsən, döyəcəm. Çünki mən gördüm ki, sən nə zamana qədər ki, müdafiədə dayanıb geri çəkiləcəksən, layiq olan, olmayan sənə hücum edəcəkdir. Bu qədər. Bu da sənə cavab olsun. Efirə çıxmalısın, sən deyəsən, efirə çıxarım.